اللهم افتح لي فيه أبواب الجنان، وأغلق عني فيه أبواب النيران، ووفقني فيه لطلاوة القرآن، يا منزل السكينة في قلوب المؤمنين. السلام عليكم ورحمة الله وبركاته. Siz əzizlərimi mübarək Ramazan ayının 20-ci səhərində salamlayıram. Allahımdan cümləmizə, cümlə bəşəriyyətə bu ayın feyzindən, bərəkətindən binəsib olmamağı və kənarda qalmamağı diləyirəm. Allah bu ayın xeyir və bərəkətin cümləmizə əta etsin inşallah. Bildiyimiz kimi, bu səhərlər və bu gecələr bir gecə, bir səhərlərdir ki, Əmirül Müminin Əli ibn Əbi Talibin zərbətlənən və öz yatağında halsız o zəhərlə qatqısı olan o qılıncın əsərindən əziyyət çəkdiyi bir səhərlər və gecələrdir. Allahdan diləyək, dünyada ağamızın ziyarətini, uğbada şifaətini bizlərə nəsib etsin inşallah. Allahdan diləyək, Allah ölərki günümüzə dək bizi Əhl-i Beyt qapısından, yolundan bir an, bir göz qırpımı belə ayrı salmasın inşallah. Bir nəfər gəlir 6-cı imamımız İmam-ı Cəfər Sadıq əleyhissalamın yanına, buyurur, ya Seyyidəna, ya Mövlana, ay bizim ağamız, ay bizim imamımız, məni dua elə, mən əhl-i behişt olum, çox eşitməli, həqiqətdə eşitməli və nəticədə də əməl etməli bir hədisdir. İmama buyurur ki, ay bizim ağamız, ay bizim imamımız, dua elə, mən əhl-i behişt olum. Hamımız elə hər zaman günahımızın bağışlanıb əhl-i behişt olmasını istəyirik də hər namazımızda, yeriyəndə, gəzəndə, dua eləyəndə. İmam buyurur ki, üzünü tutur ona, deyir, axı sən niyə demirsən ki, mənə, sənə dua eləyim ki, behişdən çıxmayasan? Qalır belə, deyir, ağa, mən hardan bilim ki, mən əhl-i behişdəm? Bu əminlik mənə hardan gələ bilər ki, mən bilim ki, əhl-i behişdəm ki, sənə deyəm, sizdən təvəqqi rica edəm ki, dua ilə mən behişdən çıxmayam. Bu, böyük bir iddiadır. İmam buyurur, biz əhl-i beyti sevmək, qəlbində məhəbbət bəsləmək, əhl-i behişt olmaq deməkdir. Sənin ki, bu qəlbində bizə məhəbbət, sevgi var, sən elə əhl-i behişsən, sən dua elə Allahdan ki, ölənə dək bu sevgi, məhəbbət sənin əlindən çıxmasın, əlindən verməyəsən, yəni əhl-i behişsən, əhl-i behişlikdən çıxmayasan. Həqiqətdə əhl-i beytin məhəbbəti bizə bir nemətdir. Peyğəmbərimiz buyurdu, İnnə hubbə əhl-i beyti yənfə fi səbəti məhulə. Mənim əhl-i beytimin sevgi məhəbbəti sizin 7 qorxulu yerdə, bu yerlər ki, insanın nə dostu, nə pulu, nə işi, nə vəzifəsi insanın köməyinə, dadına çatmaz, amma əhl-i beytin sevgi məhəbbəti insanın dadına, köməyinə çatar. Əl-əvvəl indal maut, ağa Rasulullah buyurdu, o yerlərdən birincisi can vermə halıdır. Yəqin ki, böylərimiz, atam, babam yaşında olanlar var aramızda görürəm. Sizlər daha da yaş və həyat təcrübə nöqteyi nəzərdən şahidi ola bilibsiniz. Can verən, mən özüm çox şahid olmuşam. Halsız halda adama bir gözü ilə baxar. Sanki ətrafında olanlardan kömək imdad diləyər, amma heç kim ona, mən hətta məscid əhlilərindən biri, ruhi şad adını çəkmirəm,
Can vermə vaxtı yanında idik, əziz qardaşlarımızdan da var idi məscid əhlindən. Və onun başı üzərində dayanarkən o qıvrılaraq bərk-bərk möhkəm biz ən daha yaxında olduğumuz üçün əlimizdən tutaraq göz yaşlarına hakim olmayaraq yalvarırdı, məni geri qaytarın, məni qurtarın, bir şeylər edin ki, mən ölməyim. Ölüm anındadır, artıq biz ona heç bir şey edə bilməzdik, yalnız təsəlli və bildiyimiz ayətlərdən oxuyardıq. Və inanın, yanımızda olan qardaşları hal şahididir, məscid əhəlləridir. Mənim əlimi onun əlindən çox zorla, güclə aldılar, yəni açdılar bu mənada. Yəni insan ölüm anında çox çarəsiz bir duruma düşür. Allah o anın əzabından, çarəsindən cümləmizə nicat versin inşallah. O an həqiqətdə o dünyayla bu dünyanın ilkin mərhələsidir. Yəni başlanğıc mərhələsidir. Amma nə qədər çətin olduğun insan yaşamadan bilə bilməz. O an bir andır ki, hər kəs Allaha yalvaracaq. Rəbbirci'uni suri, müminin ayə 99, 100, 100, 101-ci 3 ayədə ardıcıl olaraq Allah bu haqda danışır. Elə ki, ölüm anı gəldi, hələ ruh bədəndən çıxmayıb, cisimdən ayrılmayıb. İnsan etdiyi əməlləri görər və video sürreti kimi insanın gözü önünə gələr və o an insan Allaha yalvarar. Rəbbirci'uni, Allahım məni geri qaytar. Ləalli əmalu salihən fīmə tərəktu. Etdiklərimi bir də etmərəm, bir də təkrarlamaram. Əlbət, Allahın cavabı kəlla deyərək, əsla geri qayıdış mümkün deyil, qurtuluş mümkün deyil deyə cavab gələcək. O an ən yüngül anıdır, amma ən yüngülünün çətinliyin hal şahidi olanlar qismən də olsa, müəyyən qədər də olmuş olsa hiss etmiş olar. O an bir andır ki, xanım öz ailəsinə, kişi öz xanımına, oğul qızlar ata-analarına yardım edə bilmirlər. Əllərində büsbütün imkanların, sərvətlərin, mülklərin olmasına rəğmən öz ata-analarına yardım edə bilmirlər. Yalnız və yalnız dünyəvi yardımlardan məhrum olan bəşər, bəni Adəm, həmin anda Əhl-i Beytin məhəbbət və sevgisini əgər bu dünyada varkən, yaşayarkən, qəlbində yaşadıbsa, Peyğəmbərimiz buyurur, o an ölüm mələyi onun canını almağa gəldikdə, Əhl-i Beytin əgər sevərlərindən, qəlbində ona məhəbbət bəsləyənlərindən olubsa, o zaman öncəki peyğəmbərlərin ruhunu cismindən necə Cənab-ı Əzrail almış, Əhl-i Beyt sevərlərin də ruhunu o şəkildə alar. Çünki bu peyğəmbərin vəsiyyətidir ki, bir gün Həzrəti Əli ibn Əbi Talibə vəsiyyət elədi, vəsiyyətlərinin də biri bu idi ki, Bəşşirli şiatik, ya Əli, əmoğlu Əlican, öz tərəfdarlara bu müjdəni ver, bu müjdəni onlara çatdır ki, İnnə mələkəl mult ləyətərəhəmü alə şiatikə kəmə yətərəhəmü aləl-ənbiya. Bu müjdəni onlara çatdır. Ölüm mələyi, Cənab-ı Əzrail, öncəki peyğəmbərlərin ruhunu necə almış, sənin sevgi məhəbbətin qəlbində olan insanların da ruhunu o şəkildə alar. Allahımıza sonsuz şükürlər olsun, biz belə bir Əhl-i Beytin, o Əhl-i Beyt ki, Qur'an-ı Kerim ayı Təthir, Əhzab surəsi 33-də Allah onları pak, pakizə, təmiz olaraq bizlərə
elan etmiş. Belə bir şəxsiyyətlərin, belə bir məsum imamların tərəfdarlarıyıq. Ölüm anı bir andır ki, hədislərdə varmızdır, ölüm mələyi insanın əməlinə görə kimisinin gözünə elə bir şəkildə görünər ki, o ana qədər o andan pis, görüntülü və çətin bir anı yox. Amma kimisinin isə əməlinə görə gözünə elə bir şəkildə görünər ki, o ana qədər o mənzərə o haldan gözəl bir halı yox. Yəni, kimisi üçün görünməz, o günə qədər arzu olunmaz, kimisi üçünsə yaxşılıqda görünməz və müqayisə edilməz simada olar. Allahdan diləyək, Peyğəmbərimizin kəlamındakı o yeddi qorxulu yer ki var, o yerdə insanın dadına, köməyinə, Əhl-i Beytin məhəbbət və mərifətindən, qəlbdə olan sevgisindən başqa insanın köməyinə heç bir şey gəlməz. Allah o yerlərdə cümləmizə yardımcı olsun inşallah. Əlbət, biz vaxtın azlığına nəzər alaraq və xüsusilə də qayda olaraq hər səhər, hər günün duasının mənasını söyləmək olduğu üçün biz bu 7-dən birini qeyd edib, 6-sını da inşallah ömürdən vəfa qılsa, növbəti günlər siz əzizlərimizə, bizi izləyən dəyərli, hörmətli tamaşaçılarımıza, izləyicilərimizə inşallah elan edərik. Günümüzün duasında buyururuq, Allahümmə ftəhli fihi əbvabə cinan. Allahım, bugün mənə behiştin qapılarını aç cinan. وَاَغْلِقْ عَنِّي ف۪يهِ اَبْوَابَ النِّيرَانِ Və bugün mənim üzümə cəhənnəmin qapılarını bağla cinən. Peyğəmbərimiz sahili görünməyən və sahili olmayan xütbəsində, xütbə-i Şəbaniyyədə bir bəndində buyurdu bu ayın haqqında ki, bu ay bir aydır ki, bu ayda behiştin qapıları sizin üzünüzə açıq və cəhənnəmin qapıları isə sizin üzünüzə bağlıdır. Olmayın o insanlardan, o kəslərdən ki, açıq qapıları üzünüzə bağlayıb, bağlı qapılar isə üzünüzə açasınız. Doğrudan da kəlamın əzəməti, onun böyüklüyü, elə onun ifadə etdiyi mənasından doğur və başa düşülür. Burada buyurur ki, bu ay ki rəhmət, bərəkət, məğfirət aydır. Açıq qapıları biz necə bağlayıb, bağlı qapıları necə öz üzərimizə günümüzdə bu ayda aça bilərik? Allah bu ayda sözün həqiqi mənasında bizlərdən bəhanə istəyir. Bəhanə ilə istəyir bizi neynəsin? Bağışlasın. Görsən, bir nəfərdir, iki dostu arası deyib, bir-birlərindən inciyiblər. İndi dostdan biri bir səhvin başa düşüb, elə məqam axtarır ki, bir dostların içərisində, bir 3-4 nəfərin içərisində bir yerdə olsunlar, bir qucaqlasın onu, bir bağrına bassın, barışsın. Yəni, barış üçün bəzən insan bəhanə axtarır. Yəni, məsələn, bir yolla keçərkən, kiminsə yanında olarkən, ya həyətində bir iş olsun, gedənlər kimi bu da sıraya qatılsın, ta qapısına gedib onu qapısından qovmaz. Yəni, necə biz bəzən müəyyən inciklərimizi aradan qaldırmaq üçün, barış üçün bəhanələr və vasitələr axtarırıq, Allah da bu ayda sözün həqiqi mənasında bizi bağışlamaq üçün bəhanələr axtarır bu mənada ki, xırda cüzi bir şeylə bizim etdiklərimizi bağışlasın. Amma biz bəzən o cəsarəti tapıb, o bəhanəyə səbəb olacaq işləri görmürük. Bu ayda biz əməllərimizlə bağlı qapıları üzümüzə açıb, açıq qapıları da üzümüzə bağlaya bilərik. Bu ayda tövsiyə edilib qohumlara gəl-ged edək. Xüsusilə biz
Qardaşlar, borcumuzdur bacılarımızı, analarımızı. Əgər buradasan, gedə bilmirsən bir bibidən, xaladan, bilirsən əgər naxoşdur, xəstədir, yataq xəstəsidir, çalış, bir zəng vur. Sənin zəngün onun qəlbində bir sevincə səbəb olar və onun sevinməsi ilə Allah sənin günahı bağışlayar. O yataq xəstəsində artıq ömrünün son günlərini yaşayır və bəzən də özü bilir, getməlidir. O səndən başqa bir şey ummur, səndən maddiyyat ummur, amma sənin bir zəngün onun qəlbinin sevinməsinə səbəb olarsa, çalışağın xüsusilə bu rəhmət, bərəkət, məğfirət ayında onlardan bir zənglə onların qəlbindəki sevinci onlara çox görməyək və onlardan əsirgəməyək. Allahım, bugün mənə behiştin qaplarını aç və cəhənnəmin qaplarını bağla və vəffiqni fihi li talavətil Qur'an ya mundiləs-səkinə fi qulubil müminin. Ey iman əhlinin qəlbinə aramlıq, sakitlik bəxş edən Allah, bugün mənə sənin üçün Qur'an oxumağı nəsib etkinən. Amin, ya Rəbbəl, aləmin. Bugünümüzün duasında üç cümlədən ibarətdir. Birincisi, Allahım, behiştin qaplarını mənim üzmə aç və cəhənnəmin qaplarını üzmə bağla. Ey iman əhlinin qəlbinə sakitlik, aramlıq bəxş edən Allah, bugün mənə sənin üçün Qur'an oxumağı müvəffəq et və nəsib et, deyə dua edirik. Doğrudan da Qur'an kəlamların şahı sultanıdır. Çünki Qur'an Allah kəlamıdır deyə heç bir kəlamla bəşər kəlamı ilə tərəzinin gözünə qoyulmaz. O ağır gələ, bu ağır gələr deyilməz. Çünki müqayisə edilməz, dərəcədə fərqlidir. Və çalışağın, bu ayda biz Qur'an oxuyaq. Çünki bu ayda Qur'an-ı Kərimdən bir ayə, digər ayə, surə və ayə başqa aylərdə oxumağa bir Qur'ana bərabərdir. Hədislərdə var, bir ayə Qur'andan oxumaq, digər aylarda bir Qur'an xətm etməyə bərabərdir. Yəni, Qur'an-ı Kərimdən sən hər nəyi bilməsən, Həmd surəsinin, İxlas surəsini bilirsən də, gündə Qur'andan iki surəsini namazda deyirsən. Fatihə surəsinlə, İxlas surəsini. Bu ayda gör, Allah Qur'anı oxumaqla bizə nə qədər savab verir. Oxuyursan, 7 ayə Həmd surəsidir, 4 ayə də İxlas surəsi. Əgər sən Həmd və İxlası oxuyursansa, 14 Qur'an xətm etmişin savabına bərabərsən bu ayda. Elhamdülillahi Rabbil aləmin bir Qur'anı xətm etməyə bərabərdir bu ayda. Bu ayın özəlliyi və gözəlliyi və həqiqətən də insanın düşünməsinə səbəb olacaq bir kəlamdır ki, bu ayda oxunan bir ayə digər ayda oxunan bir xətmi Qur'anın savabına bərabərdir. Əgər sən təsəvvür etkinən savabın fərqinə bir Qur'an oxumuş olarsansa, Qur'an-ı Kərimdə əgər bu hesabla götürmüş olsaq ki, 6666 ayə və yaxud da biraz az fərqi ilə 6387 ayə etibarı ilə, həmin o ayə etibarı ilə sən Qur'an xətm etmişə bərabərsən. Odur ki, bu savabı başa düşən, dərk edən insan əlindən Qur'an yerə düşməz. Zərurət olmadan, zəruri ehtiyacları ödəmə məcburiyyətində qalmadan. Amma bizlər bu hədisin fərqinə varmadıq.
Varmadı o mənada ki, hələ də Quran oxumayanlarımız var və oxuyanlar içərisində səhlənkarlıq edib, Quranı əlinə alıb oxumayanlarımız var. Əgər düşünmüş olsaq ki, bu savab nə deməkdir? Biz ömrümüzü görə-görə bu savabdan özümüzü məhrum ediriksə, o zaman bizim qəflətdə qalmağımıza düşünməyə hacət yoxdur. Biz qəflət içində olduğumuzun fərqinə gün kimi aydındır ki, varaq və anlayaq. Bu bir gündür, Allah bunu sənə nəsib eləyir. Bu gecə bir gecədir ki, bu sübh bir sübhidir ki, Allah sənə nəsib edib. Açılan sübhü Quranla, tilavəti ilə, oxunuşu ilə başlaya bilərsən. Amma dünyasını dəyişən insanlar bu sübhün, bu açılan səhərin həsrətindədir. Kaş dünyada bir səhərim olaydı, bir sübhüm olaydı, Allaha Quran oxumaqla başlaydım. Allaha Quran oxumaqla günümü keçirəydim deyə həsrət çəkərlər. Amma Allah bugün sənə mənə ömrümüzdən bu şərəfi, bu izzəti, bu ləyaqəti öz lütf və kərəmi sayəsində bəxş edibsə, hamımız gərək bunun fərqinə varaq. Allahdan diləyək, bu günümüzün duasını haqqımızda şamil etsin inşallah. Zəmanə imamı, ağamız imamı Zəman əleyhissalamın zuhurunda təcid etsin. Bu ayda Rəbbimizin rizayətini, razılığını əldə etdiyimiz və etmək üçün çalışdığımız dua, halcat, münacat və həmçinin onun üçün olduğumuz, onun razılığını əldə etmək üçün tutduğumuz orucları bizdən qəbul etsin inşallah. Allahdan diləyək, Allah əhl-i beytə olan sevgi məhəbbətimizi əlimizdən və qəlbimizdən ölərki günədək bir an belə olsun, onu bizim qəlbimizdən almasın heç zaman. Allahdan diləyək, günahlarımızı bağışlayaraq, tövbələrimizi qəbul edərək, bizi Zəmanə imamı, ağamız imamı Zəman əleyhissalamın sadiq sirdaşlarından qərar versin inşallah. Duayı fərəzi imamı Zəman, qürbətən ilallah. Bismillahirrahmanirrahim. Allahümme حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وأينا حتى تسكنه أرضك توا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين Məşğul ziyarət, ziyarətin savabını oxusuyaq, öz atamıza, anamıza, haqqı boynumuzda olanlara. Allahümmə sallə alə Muhammedin və ali Muhammed. Əs-səlamu aleykə ya Rasulallah, əs-səlamu aleykə ya Nəbiyyallah, əs-səlamu aleykə ya Həbiballah, əs-səlamu aleykə ya Əminə vəhiyyəlləh, əs-səlamu aleykə ya Muhammed ibn Abdillah, əs-səlamu aleykə ya Əmirəl-Mü'minin, ya Ali ibn Əbi
طالب. السلام عليك يا فاطمة الزهراء سيدة نساء العالمين. السلام عليكما يا سيدي شباب أهل الجنة الحسن والحسين. السلام عليكم يا جميع الشهداء فيا ليتنا كنا معكم فنفوز فوزا عظيما. ورحمة الله وبركاته. السلام عليك يا مولانا يا صاحب الزمان. السلام عليك يا شريك القرآن. السلام عليك يا قاطع البرهان. السلام عليك يا بقية الله. السلام عليك يا حجة الله. السلام عليك يا نور الله. السلام عليك يا عين الله. السلام عليك يا باب الله. السلام عليك يا صار الله. السلام عليك يا إمام الإنس والجن. عجل الله تعالى فرجاه وسهل الله تعالى مخرجاه وهلك الله تعالى أعداءه بالنبي المتلى وآله وبالفاتحة مع الصلاة. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد. عبادة إطاعت لرمزين درجه إلهدة درجه قبولنا محمد وآل محمد. Üç ucalı محمدي سلوى سكرلا. اللهم صل على محمد وآل محمد. الله